Azerbaycan'da orta məktəbdə dərs zamanı maraqlı anlar yaşanıb. Big Az, Baku, WS-ə istinadən xəbər verir ki, bu barədə sosial şəbəkələrdə video paylaşılıb. Bildirilir ki, Ordubad rayonunda orta məktəb müəllimi dərs zamanı sinifə ilan gətirib. Bunu əks etdirən video sosial şəbəkələrdə paylaşılıb. Videodan da göründüyü kimi müəllim dərsə təlxə növlü su ilanı gətirib. Həmin videonu təqdim edirik.